Heydər Əliyev fondundan daha bir uğurlu layihə. Uşaqların müdafiə günü nə ilə yadda qaldı? Dövlət Təhlükəsizlik Xidmətindən Down sindromlu uşaqlara qeyri-adi jest. Xəstəliyinin adı belə bilinməyən zavallı qadın 18 ildə nələr yaşadı? 27 yaşlı Samirin tək bir arzusu var. Doğmalarını tanımayan Valyanın başına hansı hadisə gəldi? Həyat, sabah, saat 22:15-də.